Erməni işğalından azad edilmiş Qarabağın əsas elektrik enerjisi istehsalı, su yığımı və təchizatı areallarına təsadüf edir. Söhbət, təbii ki, Sərsəng və Xudafərin su elektrik stansiyalarından gedir. Sərsəng su elektrik stansiyası və ya digər adıyla Tərtər SES 1976-cı ildə Tərtər çayın üzərində keçmiş Ağdərə, indiki Tərtər rayonu ərazisində inşa edilmiş su elektrik stansiyasıdır. Hər birinin gücü 25 megavat olan 2 ədəd turbindən ibarət su elektrik stansiyası hazırda qeyri-qənaət bəxş vəziyyətdədir. Stansiyada təmir bərpa işləri aparıldıqdan sonra istehsal gücü daha da artırıla və ətraf rayonların elektrik enerjisinə tələbatının ödənilməsinə yönəldilə bilər. Xudafərin su elektrik stansiyası isə Araz çayı üzərində İranla Azərbaycan arasında imzalanmış razılaşmaya uyğun olaraq inşa edilir. Belə ki, 2016-cı ilin fevralında Azərbaycan Respublikası hökuməti ilə İran İslam Respublikası hökuməti arasında Araz çayı üzərində Xudafərin və Qız qalası hidroqovşaqlarının və su elektrik stansiyalarının tikintisinin davam etdirilməsi, istismarı, energetika və su ehtiyatlarından istifadə sahəsində əməkdaşlıq haqqında saziş imzalanıb. Araz çayı üzərində elektrik stansiyalarının ümumi gücü 280 megavata çata bilər. Bu layihələrin reallaşması Azərbaycana illik 368 milyon kilovat saat elektrik enerjisi istehsalı gətirə bilər. Aydındır ki, Sərsəng və Xudafərin sesləri ətraf rayonların enerji təminatının yaxşılaşdırılmasında, azad edilmiş ərazilərin bərpa edilməsində aktiv istifadə ediləcək. İmumilikdə isə bu elektrik stansiyalarının ölkənin enerji sisteminə qatılması, güclərin artırılması ilə yanaşı, mənbələrin coğrafi diversifikasiyası, yəni Abşeron, Şirvan və Mingəçevir üzərindən yüklərin azaldılması, həmçinin alternativ, bərpa olunan enerji istehsalının ümumi istehsalda payının artırılması deməkdir.